Ramazan ayına dünyada hələ də səngiməyən virus təhlükəsi şəraitində daxil olduq. Hazırda ölkədə koronavirusa gündəlik yoluxma və ölüm sayında artım müşahidə edilir. Bəs bu mənfi dinamika davam edərsə, qaydalar daha da sərtləşdirilə bilərmi? Millət vəkili Məlahət İbrahimqızı deyir ki, ilk növbədə iftar süfrələrində insanların kütləvi toplaşmalarının qarşısı alınmalıdır. İctimai nəqliyyatda yaşa obyektlərində nəzarət daha da gücləndirilməlidir. Əks halda təbii ki, xəstələnmələrin artması digər ciddi problemlərin də gətirib çıxarda bilər. Dinamikada bu artım getdikcə də daha çox artım müşahidə olunarsa, əlbəttə düşünürəm ki, operativ qərargah müəyyən qapanmaları, müəyyən məhdudiyyətləri tətbiq edə bilər. Son olaraq Ramazan bayramında bu da adətimizə görə insanlar bayramlaşma və bu tətil həm tətil günü kimi istifadə edirlər, həm də bayramdan irəli gələn bir-birini təbrik etmə ənənəsi var və bu da xəstələnmə ehtimalını artıra bilər. Artıq bir müddətdə Azərbaycanda koronavirusun yeni Britaniya ştamına yoluxma halı qeydə alınıb. Həkim Fərəh Vahabovanın sözlərinə görə virusun bu növü sürətlə yayılır. Ona görə də vətəndaşlar qaydalara daha ciddi əməl etməlidirlər. Oruç tutan insanlar gün ərzində yemək yemirlər deyə, maya qəbul etmirlər deyə, ona görə də yuxarı tənəffüs yolları, ağızları, boğazları qurumağa başlayır. Bu mühit də ki, çox əlverişlidir virusların bədənə daxil olmağına və sözsüz ki, ənənəmizə uyğun olaraq iftar süfrələrində biz görüşəcəyik. Mümkün dərəcədə o insanların sayı az olmalıdır. İftar süfrələri ailə içi olmalıdır. Millət vəkili Məlahət İbrahimqızı isə vurğuluyor ki, ötən il Ramazan ayında sərt karantin rejimi tətbiq edildi və bu effektiv nəticə verdi. Operativ qərargah Ramazan ayı müddətində çox sərt qapanmalar və məhdudiyyətlər qoymuşdu. Qısa müddət ərzində xəstələnmənin sayı və ölüm sayı çox aşağı düşmüşdü. Və ona görə də bugündən elə vətəndaşlarımız keçənki statistikanı bir əlində rəhbər tutaraq bu Ramazan ayı dövründə ciddi qaydalara əməl etməlidir. Ramazan ayını sərt karantin rejimində keçirməmək üçün hər kəs sosial məsuliyyət nümayiş etdirməlidir. Qapalı və açıq məkanlarda sosial məsafəni gözləmək, maska taxmaq və gigiyenik qaydalara riayət əsas şərtdir. İftar süfrəsinin hər bir evdə yalnız ailə üzvlərinin iştirakı ilə açılması məsləhət görülür. Nərgiz Ərəstunqızı, Allah Şükür Verdiyev, Tele Səhər.